그리고 하리보를 어느 날은 아리지널 아이즈를 예측 미래 수요일 Kızıl Ayşık, Gerçek Meyve Suyu ile. Biz harasa gidirik? Piknike gidirik. Hurra! Uşaklar süpüreye. Ne tatlıdır. Hem de tez hazırlanır. Ana, ellerine sağlık. Gelin tez tez böyle yığışalım. Yayın lezzeti. Ay benim şirin bacım. Kimin bir balası var? Həmişə ailəyə yeni balaca gələndə hamıdan dəyərli balı. O ailənin sevimlisinə çevrilir. Hamı onu əzizləyir, daha yaxın olmağa çalışır. Cim baladır bu. İndi Cimkart ailəsinə də yeni balaca gəldi. Cimkartın yeni 1 manatlıq 300 konturluq danışıq kartı. Qəşək balı. Sizin də bu balacayla tanış olmaq vaxtıdır. Baksın, dəyişək, inkişaf edək. Adı var. Yaxşı ki, bu kalbasalı. Səsikalar ki, pişirmək lazım deyil. Deyirəm ki, hamam rəis olmaq, çox çətindir. Amma, Violetə, kəmədə prinsip, Nurş firmasının ani hazırlanan şorbaları sizi 5 dəqiqənin içində tox eləyəcək. Deyirəm ki, istəyiməkdə yaxşı nə olabilir? Hadi, kəmini söyləyəm, gündə sürünlə. Sintetik formulu Emrus sabunu ən çətin yulan çirkləri belə aparır. Ona heç bir ləkə qorxulu deyil. Emrus, təmizlik mənbəyi. Nə var ey orada, nə var? Orada? Opera. Carmen. Ay. Bəs 106? 106? Yox. Sən dəli fransı məni, ən çəkildəş, gödmürəm, bu qorxu ölmürəm. Ay, dəxli var, ay, sən vurram insanı. Opera, deyilmə. İssiz oranın nə ləzzəti. 106 FM. Ən yüksək radio. Hey əziz vətən Azərbaycan. Yaxşı, ay millət, gəlin, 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 çörək yiyin, nahar yemin, hazır olun. Ay şala, bu nədir yiyirsən? İstəyiməkdə yaxşı nə ola bilər? İsti suyu süzürsən, 5 dəqiqə hazırdır. Nuş olsun. Çox maraqlıdır. Görəsən, yaşına baxmayaraq o nəyə belə gümrahtır? Sizə məlumdur ki, mənim kimi uzun ömürlü insanlar ən çox Qafqazda yaşayırlar. Bunun sırrını bilərsiniz. Tezliklə bilərsiniz. Mənim uzun ömürlüyümün sırrı çox sadədir. Mən dünyada ən təmiz və ən faydalı olan şollar suyu içirəm. Şollar suyu ilə birlikdə təbiyyət mənə öz qüvvəsini bəxş edir. Ona görə də mən hər gün gözəl qızlarla oynayıram. Şollar,
kemallık mənbəyidir. 5 yaşın oldu tamam, herkeste var bir inan. Hediyeni sen de kazan, bak sevden cin cin. Bak sevden cin cin. Alın bu seyir apar cin cin alın siz. Herkes sen hediye çatan, bunlar sizin için. Ben hediyeyle. Cin cin cin. Mercedes'le cin isimle, telefonlar oldu sizin. Kondur kondur hediyeler sizin olacak. Cin tahttan gelir bu sona, siz kazanır bir şadona. Bak seninle hayır kapak, hayır kazana. İnkası Hans Gediyeler. 5 Mercedes kartlarda, 50 cinsi var burada. Kartlar 5 min 50 min, arzuların olsun için. 500 telefon daha neler, kıymetli hediyeler. Cin kart dostu insanı, cin cin alır, kazanır. Bak senden cin cin. Süper bir şey. Satıcı işi çetindir, həddindən artıq çetindir. Amma mən də bir istirahat anlarım olur da. Dörd nə? Amma imkan verir çörəyimizi yer edəməsin də. Lüboy yerdə 5 dəqiqə Nuş firmasının ani hazırlanan şorbaları hazırdır. Nuş olsun. Yeni bahar, yeni aç damış kampanyası. Ejdaha Ericsson T10 99 dolara. Ay hayır. Otur da. Ve yenilik Ericsson 2618 cemi 69 dolara. Üstelik Azercell standart paketi veya SimSim. Bunların hamısı Telekom Shop'ta. Hacı kako ты клёвый. Ama bu yollar adamı bezdirir alay sen. Serdar akşam ki yol yol. Anam açır da. Mən azanda Nur firmasının ani hazırlanan şorbalarından yiyirəm. İsti suyu dökürsən, vəssalam. Ay görmüşsən, ben çörek yiyirəm. Nur olsun. Bıdı bıdı dırdı. Bütün gün evdə də, küçədə də. Bıdı bıdı dırdı. Dayanmaq bilmem. Yeməkdən əvvəl, yeməkdən sonra. Aytənin manikürü saat 3-dəymiş. Seyvanın aerobikası beləymiş. Gözlərim aydın. Elnur bizim bizə göz vurmamış. Saçlarını sağa daramalıymış. Nə böyük problem. Nə yaxşı ki, Azərsel var. Buyurun görək. Vıdı vıdı dır dır. Yarı bayarı. İndi Azercell və SimSim abonentləri saat 24-dən 8-ə kimi öz aralarında və bir-birləri ilə danışıq haqqını 50% güzəşlə ödəyəcəklər. Gecə danışıqları, ödənişlər yarı-bayarı. Vıdı vıdı dır dır. Süper sabundur. Подходим, таймикс мороженого. Я хочу мороженого таймикс. Беру все и побыстрее, Мэнди. Летом в Баку жара, целый день до ночи, с ночи до утра. Подождут до ныли пиво и бифштекс, и забудем про здоровый кекс. Мороженое Таймикс – это вкус, который описать я не возьмусь. Мороженое Таймикс – это страсть, я так хочу его наесться сласть. Мороженое Таймикс – ассилясе, его так сильно все хотят. Мороженое Таймикс, я сказал, а тот, кто не успел, тот опоздал. Suonare qui non vi aprirà nessuno. Capitano, comandante, generale, che succede? Tutto a posto? Reae, italiano dil bilirsen? Buongiorno, signora Malena. Buongiorno, Behram. You spy! Da dove vieni? Da dove vai? Che cosa porti? Non vedi? Vengo dall'Italia. Porto del materiale da costruzione bellissimo, stupendo, per l'Azerbaijan. Bellissimo? Per Pivani. Sconti grandissimi! Ciao!
Bill Shelland? Guarda, te lo giuro sulla mia mamma. Bene, ma parente, sconti? Sconti grandissimi. Ciao. Bill Shelland? SMS gönder ve muhabbetini tap. Мальчики, краш, чей? Да шоп! Да в окуне подбросишь? Əfsanəvi Kras yük maşınları artıq Azərbaycanda. Yük daşınma qabiliyyəti 40 tona qədər. Krasın Azərbaycandakı rəsmi təmsilçisi Alfotex şirkəti onları sərfəli şərtlərlə, kreditlə ya leasinglə təklif edir. Kras, inkar olunmaz güc. Это было классно. Обчакал кафе, поощрят мороженое и обсуждают свои бумажные проблемы. Пока дети изучают иностранные языки, их родители отдыхают в Zoom-кафе. Как некультурно. Здесь самые низкие цены на конструкторы Лего. Ну, заходи, тебе что? Nəsbəli xanım olduqca fəyal həyat təzir keçirir. Bilirsiniz, belə templərlə paltarını təmiz və sələqəli saxlamaq qeyri-mümkündür. Axı hamaya bəllidir ki, Tara istənilən şeyi istənilən yerdə yuyur. Buna görə də Tara əlbəttə ki, super yuyucu dozudur. Əmir, gel xalçaları yuy. Aman Allah, bu xanım məndən nə istəyir? Nabik müəllim, siz olar bir dəqiqə bura. Tabii ki, kameranı saxla. Nabik müəllim, bu nədir? Bu nə bil, poçk, ni poçk. Nabik müəllim, mən, dadaş müğənni, sizə $500 pul vermişəm ki, mən burada kuxtada çəkilir. Siz mən sizin üçün nə, makarevisa da? $2000 aşağı olan mebel ətrafında mən çəkilən bu deyiləm. Bu, komfort mebel mərkəzidir. Problem yoxdur, zövbinizə uyğun liboy mebeli var. Dadaş müəllim, bu mebel xoşunuza gəlir? Bu neçədir? $1800. Bəs bu mebel? Xoşuma gəlir, prosta getki. Burada İspanya, İtalya və Malaziyadan mebellər var, bu mebel xoşunuza gəlir? Əla mebeldir, amma işləmişəm ki, sizdə burada yuxarıda əla şadlıq edin var. Xayş eləm, məni orada çək. Problem yoxdur. Ədə, bu nədir? Ədə, bura komfortdir, komfort. Burada hər şey müasirdir. Komfort, şadlıq əli. Komfort, mebel mərkəzi. Gəlin, heyran olun. Də, so, toçka. Bakal, bu təzdim edin. Yemək istəyirəm. Baskovskaya gedirəm. Hə? Şirlərə atın. İki məbədli kalmasa. Kral kalbasaları. Adı kimi? Dadı var. Bıraxın, mən kalbasanı deyirdim. Qaytar rondala. Kral kalbasası. Adı kimi?